Salam, bu dərsimizdə 40-cı il islahatlarından danışacağıq. Çox maraqlı mövzudur, yəni. Amma onunla bərabər bəzən mən eşitmişəm ki, çətin yadda qalır, nə bilim, oxuyuram yadımdan çıxır. Yəni, elə bir şey yoxdur. Yəni, axıra qədər baxın, məntiqlə, əlaqələndirmələrlə heç nə olmayacaq, heç bir problem yaşamayacaq. Ümumiyyətlə, tarixdə nəyə fikir veririk biz? Səbəb, nəticə. Yəni, çarın başı xarab olmuşdu, durdu 40-cı ildə islahat verdi. Yəni, bunu buna səbəb eləyən nəsə var idi, təsir edən nəsə var idi. Bu nə idi? Təbii ki, 30-cu illər üsyanları idi. 30-cu illər üsyanları, hətta dedik, 29-30-cu illərdə gələn yoxlamalar hələ demişdi ki, bu komendat idarə üsulu normal bir şey deyil. Bu, əhalinin, yəni komendat idarə üsulu, əhalinin arasında çar hökumətini nüfuzdan salır, komendatlar öz başnalıq eləyirlər. Bu da neyinir? Birbaşa çar hakimiyyətinə təsir ki, sən məmurundur da. Ona görə də 40-cı ilin 10 aprelində Nikolay tərəfi, ümumiyyətlə hər dəfə mən bunu təkrarlamayacağam, Nikolay, yəni, bilim, Aleksa, yəni bu dövrlər 1-ci Nikolayın dövrünə düşürdü, yəni 55-ə qədər adam hakimiyyətdədir. Və Nikolayın fərmanına əsasən inzibati məhkəmə islahatı haqqında qərar qəbul edildi və bu qərarı əsasən həm məhkəmədə dəyişikliklər olur, həm də inzibati idarə etmə və bölgüdə. Və Azərbaycanın ərazi, inzibati ərazi bölgüsü Ümumrusiya inzibati ərazi bölgüsünə uyğunlaşdırılır. Bu nə idi? İndi bu sxemdə göstərəcəm və xəritədə də həmin bölgünü sizə yenə də göstərmiş olacam. Və bunun nəticəsində nələr yaradıldı? Gəlin elə burada baxaq. Deməli, hansı ki komendat idarə üsulu var idi, 1840-cı il, yəni bu 10 aprel, yəni inzibati göstərişinə əsasən ləğv olundu. Əvəzində Qafqazda, Cənubi Qafqazda iki inzibati sistem yaradıldı. Biri Gürcü İmireti Quberniyası idi, mərkəzi Tiflis şəhəri, digəri isə Xəzər vilayəti idi, mərkəzi Şamaxı şəhəri idi. Qarşıda xəritəsini də göstərəcəm. Və bunlar da, yəni quberniya vilayətlər də qəzalara bölünürdü və qəzaların tərkibində də nə yaradıldı? Nahiyələr yaradılmış oldu. Nahiyələr də, yəni qeyri-adi bir şey deyildi də, yəni keçmiş mahalların ərazisinə eyni idi. Elə bil ki, mahal oldu nahiyədə, belə deyək ki. Və nahiyələrin sayı və sahəsi müəyyən olunurdu və çar icra orqanları tərəfindən təsdiq olunurdu ki, yəni bu ərazi bu nahiyyə məxsusdur, bu qədər əhalisi var. Və yazmışıq milli uyğunsuzluq. Baxın, bu siyasət, bu inzibati siyasət əslində Azərbaycanın nəyə, milli, həmçinin elə təsərrüfat sahəsində də uyğunsuz, uyğun olmayan bir siyasət oldu. Nümunəsin, xəritədə də göstərəcəm, amma yenə də deyirəm. Gürcü Mereta quberniyası var idi ki, həmin onun tərkibinə Naxçıvan da daxil oldu, Yelizavetpol da daxil oldu, İravan da daxil oldu. Yəni, Azərbaycanlılar yaşayan əhali, ərazi Gürcü quberniyasının tərkibinə vurulur. Görürsünüz, Azərbaycanın inzibati bölgüsü də Azərbaycan əhalində pozulmuş oldu burada. Ona görə də milli uyğunsuzluq deyirik. İdarə etmə necə idi? Deməli, yenə də 44-cü ilə qədər hələ ki ən ali o şey idarə etmə baş hakimdə idi. Baş hakim general qubernatorlardan və yaxud vilayət rəislərindən daha üstün bir vəzifə idi. Amma buna baxmayaraq, həm general baş hakim məlum məsələdir, həm general qubernatorlar, həm vilayət hakimləri kim tərəfindən? Çar tərəfindən və yalnız ruslardan təşkil olunurdu. Yalnız ruslar. Hətta biz Azərbaycanlı bəylərin vəzifələrindən uzaqlaşması indi danışacaq onun da. Uzaqlaşdırılan da yerinə ruslar təşkil təyin olunurdu. Və bu rusda təsəvvür eləyin ki, rusdur, buranın nə adətən nəsin bilir, nə qayda qanunu bilir, gəlib burada necə siyasət yürüdəcək, heç nə bilmir də. Təsəvvür eləyin ki, riyaziyyat müəllimini salırsan tarix sinifinə ki, tarixdən dərsdir. Və yaxud əksinə tarix müəllimini salırsan riyaziyyat dərsinə ki, get dərsdir. Nə deyəcək ki? Mənim kimi ən çox biləcək Əbu Bəkov, ondan o tərəfə getməyəcək. Yəni, maksimum getmişəm onluq kəsirlərə qədər də. Oradan o tərəfə riyaziyyat dərslərində ancaq tarix oxumuşam universitetə hazırlaşdığım müddətdə. Yəni, nədir? Anlayışın olmalıdır hər bir şeydən. Və məhkəmə siyasəti necə oldu? Hansı ki, biz
Bundan əvvəlki dərsdə dedik ki, quberniya qəza, yəni vilayət qəza məhkəmələri yaradıldı. Hə burada da yenə bu, yəni baxın burada yazmışam, quberniya vilayət qəza məhkəmələri belə deyək də o nahiyə bölgüsündə qeyd etmişdi. Yəni bölgəvi məhkəmələr də yaradıldı. İndi günümüzdə necədir? Bakıda da məhkəmələr var, bölgələrdə də məhkəmələr var. Yəni əslində bu məhkəmələr də Ümum Rusiya yenə qayda qanunlarına nisbətən uyğunlaşdırılmışdı. Deməli, hakimlər tərəfindən idarə olunurdu məhkəmələr, xüsusilə qəza məhkəmələri hakimlər tərəfindən idarə olunurdu. Bir də əhalinin vergi verən təbəqəsinin içərisindən seçilmiş iclasçılar tərəfindən. Yəni, qəza məhkəmələri necə idarə olundu? Hakimlər və iclasçılar. İclasçılar da hardan seçilirdi? Vergi verən təbəqədən seçilirdi. Və burada mütərəqqi qərarlardan biri də nə oldu? Biz əvvəl nə demişdik? Mənfi cəhət olaraq demişdik ki, mülkü məhkəmələrə də hərbi səhra məhkəmələrində baxılırdı. Amma burada nə oldu? Artıq o qayda ləğv olundu. Mülki işlərə hərbi məhkəmələrdə baxılma qaydası 40-cı il qərarına görə ləğv olmuş oldu. Səhra məhkəməsi deyən kimi də bir xatırlatma istəyə yadımıza düşür. Həmin o Hacı Məhəmmədi görsüz orada asmışlar o məhkəmənin qərarı ilə. Hə, şəriət məhkəmələrinin işinə gəldikdə isə nə oldu? Əvvəl necə idi yenə də? Nicah, vərəsəli, yəni evlənmə, boşanma, vərəsəli işləri qaldı. Amma, deyir, buna baxmayaraq, əhali əsasən öz işlərində yenə də şəriət məhkəmələrinə müraciət edirdi. Niyə? Niyəsi məlum məsələdir da, yəni rus dilində aparılırdı, yad bir sistem idi, şəriət məhkəmələri isə onların bildiyi tanıdır. Misal üçün, Məmmədin danasını əli oğurlayıb, indi gedib onu, gəl rus məhkəməsində rus dilini bilməyə-bilməyə başa sal. Ona görə də gedirdi qazinin yanına, şəriət məhkəmi deyirdi, uğurluyub mənim danamı, nə bilim, belə filmlərimizdə var, Nəbinin filmində də şahidi oluruq bunun, nümunənin. Nəbi filmindən axır vaxtlar yaman misal çəkirik. Davam etməyək, burada bir mənbə var. Mənbəni siz o qədər çox sevirsiniz ki, hətta mən eşitmişəm ki, yəni bütün video boyu çay içib, amma mənbə gələndə çay içməyi belə dayandırıb qulaq asırsınız. Çox sağ olun bu arada. Hə, deməli, nədir? Səbir də gəldi. O misal var, elərsində deyir, bu da səbir, təsdiqləyir. Yəni, ondan oldu, mənbəni çox sevdiyinizi göstərdi. Deməli, deyir ki, islahatın keçirilməsindən öncə çay birinci Nikolay yazmışdı ki, Zaqafqaziya, yəni Zaqafqaziya dedikdə Cənubi Qafqaz nəzərdə tutulur, o rus dilindədir, diyarının abadlaşdırılması üçün daxili rus quberniyalarının ümumi idarə etmə prinsiplərini əsaslanan möhkəm mülki idarə çatışmır. Nə deyir? Hələ bunu islahatdan əvvəl deyir. Biz islahatda nə dedik? Dedik ki, Ümum Rusiya qaydalarına, inzibati bölgüsünə uyğunlaşdırıldı. Yəni, əslində bu islahatların məqsədi o idi ki, kefindən, sevdiyindən etmirdi. Məqsədi o idi ki, mövcud problemləri aradan qaldırsın. Ən əsas da, bu 40-cı illərdə keçirilən bütün islahatlar ən əsas nəyə xidmət eləyəcəkdir? Rusiyanın müstəmləkə siyasətinə. Gedək qabağa. Görək, hə, gəldik xəritəyə. Dedik ki, 40-cı il qərarına əsasən yaradıldı nə? Gürcü İmireti Quberniyası və yaxud Gürcüstan İmiretiya və bir də Xəzər vilayəti. Bunun mərkəzi Tiflis oldu. Deyəcəkdim ki, bu videoda bu qələm mənim başıma oyun açmayıb, burada da açdı. Deməli, Tiflis mərkəz oldu. Burada isə mərkəz hara oldu? Şamax oldu. Baxın, milli uyğunsuzluqdur. Deməli, Yelizavetpol olsun, Naxçıvan olsun, İravan olsun, Carbalakan olsun, hamısı qaldı Gürcü İmireti Quberniyasının tərkibində. Azərbaycan ərazilərdir. Carbalakan, Yelizavetpol, İravan, Naxçıvan. İndi sual yaranır. İravan və Naxçıvan nə idi? Hansı qondarma rejimdə? Qondarma erməni vilayəti var idi. Burada o ləğv olunmuşdu. Əvəzində İravan qəzası və Naxçıvan qəzası yaranmışdı. Və bunlar da birbaşa daxil oldu. Hara 40-cı ildə islahatın əsasən? Gürcü quberniyasının tərkibinə. Bəs Xəzər vilayətində nələr oldu? Bax, bu xətti çəkirik də buradan. Xəzər vilayətində də bunun sağ tərəfində olanlar. Dərbənd olsun, Quba olsun, Şəki olsun, Qarabağ olsun, nə bilim, Şirvan olsun, Bakı olsun, Lənkəran olsun, Tort olsun, bunlar hamısı keçdi nəyə? Bu quberniyanın
tərkibinə. İndi keçək qabağa. Davam elə. Bunu da bax inanın ki, bir dəfə gözünüzün qabağında canlandırsaz, orada heç bir problem yaranmayacaq. Gedirik qabağa. Yalnız irəli gedirik. Gəlirik 40-cı ilin növbəti islahatlarına. Hə, 44-cü ildə canişinlik, daha doğrusu baş hakimlik ləğv olunacaq. Canişinlik yaradılacaq. Yəni baş idarənin əvəzinə Qafqaz canişinliyi yaradılar. Nə zaman? 1844-cü ildə. Bu nə idi? Bu dedi ki, yəni bu Nikolay dedi ki, bu məmur Tiflisdə otursun canişinlik və buranı rahat idarə edə bilsin. Və kim oldu rəhbəri? Mixail, Qraf Mixail Vorontsov. Və elə Vorontsovun deməli təşəbbüsü ilə belə deyək ki, Cənubi Qafqazın inzibati bölgüsündə idarə etməsində dəyişikliklər edildi. 1846-cı ilin 14 dekabr qərarına əsasən 4 dənə, yəni Tiflis və Gürcü Mereti və Xəzər vilayəti ləğv olundu. Əvəzində 46-cı ildə 4 dənə quberniya yaradıldı. Yenə qarşıda onların ərazilərini sizə göstərəcəm xəritədə. Deməli 46-cı ildə hansılar oldu? Tiflis, Kutais, Şamaxı və Dərbənd quberniyaları. Əslində belə baxsaq, Gürcü Mereti quberniyasının ərazisində Tiflis, Kutaisi, Xəzər vilayətinin ərazisində isə Şamaxı və Dərbənd quberniyaları yaradıldı. Neçənci ildə? 46-cı ildə. İndi qarşıda keçəcək dərsdə, amma burada da məlumat verilib, Şamaxı quberniyası 59-cu ildə Bakı quberniyasına çevriləcək, çünki Şamaxda zəlzələ olacaq, başı bəlalı Şamaxda zəlzələ imkan verməyib. 46-cı, 59-da mərkəz Bakıya köçürüləcək və ondan sonra nə olacaq? Adlanacaq Bakı quberniyası. Dərbənd quberniyası isə 1860-cı ildə ləğv olunmuş olacaq. Bundan başqa ardınca 49-cu ildə İrəvan quberniyası, 68-ci ildə isə Yelizavetpol quberniyası yaradılmış olacaq. Keçən dərsimizdə də demişdim. İndi gəlin bu mənbəni doxuyaq, bundan bağlı İrəvan quberniyasının yaranması ilə bağlıdır. Bəzən testdə, sınaqda, salanda deyirik ki, bu məlumat hardandır? Baxın, sizin sevdiyiniz o mənbədəndir. Qafqaz İşləri üzrə Komitənin qərarı ilə Qafqaz canişininin nəzərinə çatdırırıq ki, işlərimizin daha yaxşı getməsi və Qafqazın idarəsini təkmilləşdirmək məqsədi ilə qərarı alıram. Zaqafqaziyada daha bir quberniya təsis edilsin. Yəni, dördü var idi. Daha bir quberniya təsis edilsin. Tiflis quberniyasına aid olan İrəvan, Naxçıvan, Aleksandropol qəzaları cümrü deyilir. Şamaxı quberniyasında Mehri qəzası buraya daxil olsun. Deməli, İrəvan Tiflisdən alındı İrəvan, Naxçıvan, Aleksandropol. Şamaxıdan alındı Mehri qəzası və yeni bir quberniya təşkil olundu. Hansı? İrəvan quberniyası. Quberniyanın mərkəzi İrəvan şəhəri təsdiq olunsun və quberniya İrəvan adlandırılsın. Rusiya Senatının 49-cu il 9 iyun qərarında bu zövəsini tapmışdı. Hə, gəlir indi əhali ilə bağlı məsələlərə. Deməli, 1841. Çar Rusiyası birinci xüsusilə üsyanlardan sonra lap dəli oldu bu mülkədarlara, Ali Müsəlman silkinə, hələ ki 43-dən belə adlandırılacaq rəsmi sənədlərdə bir aqressiyası oldu. Ona görə də onların torpaqların əlindən aldı, onları vəzifələrdən kənarlaşdırdı, müsadirə həyata keçir və s. Amma sonra yenə də ağlı başına gəldi, da ki, mən bunları elə bunların, əhalini bunların əli ilə idarə eləyəm də ən yaxşı neyiniyim? Bunları özümə tərəf çəkim, bunlara imtiyazlar verim, yaxınlaşdırım özümə gedib kəndləri idarə eləsinlər də. Əgər bu bəy mənim tərəfimdə olsa, bəyin icazəsi olmadan kənddə kimdir ki durub üsyan eləsin? Onu sonra eləyəcək, amma gəlin görək birinci neyinədir? 41-ci ildə qərar verdi. Mülkədarlar, torpaq sahibi olanlar, yəni mülkədarlar idarəsilikdən uzaqlaşdırıldılar və onların tiyul torpaqları, la belə mülk-mülk xalisə dedi, yəni əllərində olan torpaqların müsadirəsinə başlanıldı. Tiyul hansı torpaqlar idi ki, sən dərsdə dedik, xidmət müqabilində verilən torpaqlar idi. Həmin xidmət müqabilində verilən torpaqları aldı onların əlindən. İlk olaraq hardan başladı? Qazax, Şəmşədil, Borçalı. Ardınca da Xəzər vilayətinin mülkədarlarına bu şamil olundu. Söhbət nə vaxtdan gedir? 41-ci ildən. Amma mənim o bayaq dediyim məsələni 42-də başa düşdü. Vorontsov da biraz başa saldı, dedi ki,
belə olmaz. Yəni cəmaatı bəylərə tanrı kimi baxır. Biz bunları hələ tarixdən də bir misal çəksin. Nikolay dedi, sən bilmirsən, burada bir dənə atropat var idi. O vaxtı İskəndər atropatın şəxsi nüfuzundan istifadə elədi. Onun o bölgədə hakimiyyətini tanıdı ki, elə mən bir dənə atropatı tabi eləsəm, atropatın da vasitəsilə digərlər də mənə tabi olmuş olacaq. Həmçinin, hələ sən bilmirsən, o vaxtı xəlifə Cavanşirlə görüşəndə onun şəxsi nüfuzu ona imkan verdi ki, Cavanşiri bu bölgələrin hakimi olaraq tanıdı. Dedi ki, bir dənə Cavanşiri tabi eləyirəm, onlar dost mənə tabi olurdu. Cavanşir gedib onları istənə, mənə yaxın olsa mənə tərəf yönəldəcək, Bizansa yaxın olsa Bizansa tərəf. Ona görə dedi, bu siyasətdən istifadə etmək lazımdır və 42-ci ildə neynədi? Müsadirəni dayandırdı və Voronsovun yenə təşəbbüsünə və yaxud elə ona tapşırdı ki, Tiflisdə bir komitə yaradılır, yenə 1942-ci ildə. Nəyə xidmət eləyəcəkdi? Bəylərin hüquqları, onların mülkiyyətləri ilə bağlı məsələlərin işlənib hazırlanması üçün bir dənə komitə yaradıldı və onları bir az da şirinləşdirdi. O bir dənə lətifə var, deyir biri haca gedir, gəlir, girir məhəllə mağazasına, deyir ki, aç nisiyə dəftərin, mağaza sahibi də deyir ki, bu şey olub da, bütün borcları zadı bağlayacaq indi. Özündən razı vəziyyətdə deyir, aç şeyi, borc, nisiyə dəftərin mənim adımı tap oradan. Bu da onun adını tapır, sevincin nədudur, yox, deyir, davay, mənim adımın qabağına böyük hərflə yazırsan, hacı. İndi, yəni, nə idi, yəni, hacı yazı, cəmat eləm ki, borc ödəyəcək. Bu da Ali Müsəlman silki şirinləşdirildi. Artıq sənədlərdə bunlara dəyər verdilər. 43-cü ildən sonra bunlar Ali Müsəlman silki adlandırdılar. Görsünüz, proses necə oldu? Birinci, almaq istəyirdi. Niyə almadı səbəbini dedim sizə və 43-cü ildən. Və həmin o 42-ci ildə komitə işləyib hazırlayacaq deyə. Hazırlayacaq 46-cı il və 47-ci il islahatlarını biz görəcəyik. İndi keçək ora, həmin islahatlardan da danışaq. Danışmamışdan əvvəl xəritəmiz gəldi bura, xoş gəldi. Həmin o xəritədə də yenə yaranmış o quberniyaları göstərəcəyik. Deməli, nə baş verdi? İlk 4 quberniya yaradıldı, deməli, Gürcü İmeriyyəti ləğv olundu. Deməli, Kutaisi indi burada düşməyib. Tiflis quberniyası yaradıldı. Sonra, dedi ki, Dərbənd, bir də Şamaxı, düzdür, yəni Şirvan. Quberniyası yaradıldı, Dərbənd 60-da ləğv olunacaq, 46-da yaranıb. Bakı 59-da, damar Şamaxı 59-da Bakıya çevriləcək. Bu hissə, baxın, Şamaxı quberniyası idi. Yəni, Dərbənd, Şamaxı quberniyası Xəzər vilayətinin ərazisində yaradıldı. Tiflis quberniyası, Gürcü İmeriyyəti, deməli, quberniyasının ərazisində yaradıldı. Bir də Kutaisi, o bu hissələrə düşür. Yəni, burada xəritədə yoxdur, bizə də lazım deyil. Və 49-cu ildə isə qərar verildi ki, İravan, Naxçıvan, bu ərazilər, deməli, şeydən alınacaqdı, Tiflis quberniyasından alınacaqdı, bir də Aleksandropol deyə cümrü. Və Mehri qəzası isə kimdən alınacaqdı? Şamaxı quberniyasından alınıb veriləcəkdi və 49-cu ildə yeni bir quberniya, İravan quberniyası yaradılmış oldu. Gedək, yolumuzu dayanmayaq. Gəldik, çıxdıq 46-cı. Dedik ki, işlənib hazırlanmalı idi. 42-də bir komitə yaradılmışdı. 46-da qərar verildi və Rusiyanın Azərbaycanda ciddi sosial dayaq yaratmaqda altdığı ilk addım idi bu 1846-cı il reskripti. Nə oldu? Özünə sosial dayaq yaratmaq səsində attığı ilk ciddi addım idi. Çünki artıq bir reskript verdi. Reskript nə idi? Qanun gücündə olan bir sənəd idi. Və bu sənədə əsasən gör bəyləri necə şirinləşdirir? Dediyə 42-dən hazırlanmalı idi. Oturdular, dördülə fikirləşdilər ki, bunları eləyəcəyik biz. Hə, bəylərə dedilər ki, ay gözəl göyçək bəylər. Mülk, tiyul üzərində və yaxud mülki xalisə də deyə bilərik, üzərində irsi mülkiyyətə sahibsiz. Yəni, o torpaqlar sizindir. İstəsəz onu istifadə eləyə bilərsiniz. Baxın, maddə-maddə əzbərləmir ya, nağıl kimi danışır. Ay bəylər, o torpaqları verirəm sizə. İstəsəz istifadə eləyərsiniz, istəsəz satarsınız. İstəsəz bağışlayarsınız, istəsəz irsən verərsiniz. Yəni, o torpaqlar sizindir.
Ama bunu siz Rusya zadecanları için de yani size bir çeki verirəm. Siz bunu da aparıp her yoldan keçene vermeyin. Kime vereceksiniz? Ali Müslüman silkinin, yani özünüzden olanlara kimese satıp bağışlaya bilirsiniz. Ve bunu biz görenden sonra ne görürük ki? Tiyul ve mülk eyni kategoriya malik oldu. Yani mülk necə ki irsi bir xüsusiyyata malik idi, artık tiyul da o xüsusiyyatı daşıdı. Loru dildə desək belə başa düşə bilərsiniz. Ve bu da yenə bəylərin torpaq siyasətindən bağlı yeni bir hərəkatın başlanğıcı oldu. Həmin bu tiyul və mülkün eyni kateqoriya daxil olması. Və bütün o kəndlilər var idi, bu torpaqlarda yaşayan kəndlilər. Onlar da, yəni rəiyyət idi, rəncbər idi, nə bilim, nə əkər idi, o, elat idi. Hamısı, əsas biz nə danışdıq? Rəiyyət, rəncbər, elat da o birisi dərsdə demişdi. Hamısı birlikdə nə adlandırdılar? Mülkədar tabelisi adlandırdılar və bəylərə kəndlər arasında polis və inzibati məhkəmə hüququ verildi. Bir daha bunu təhlil etsə, gördüyünüz kimi nələr baş verdi? Bu hüquqlar yalnız bəylər işin. İndi təsəvvür edin, bəy öz torpağının sahibidir, onu satıb bağışlaya bilər, hər şey eləyə bilər. Yalnız ali öz aralarında bəylərə aid idi bu. Sonra nə idi? Kəndlilər də yəni bölünmədi, artıq birlikdə oldular mülkədar tabelisi. Həmin kəndlilərin üzərində polis və inzibati məhkəmə hüququ da bəy yəni gəlib kəndlini dair döyüb, öldürüb, nə bilim, onu da öldürürdülər, indi öldürmə biraz çox oldu. Yəni döyərdi, cəzalandırardı, güya əvvəl eləmirdilər də. Hə, burada nə deyir? Mənbədən, biz möhkəm əminik ki, Zaqafqaz, yəni Cənubi Qafqaz ölkəsinin ali müsəlman silki indi istifadələrində olan torpaqlar üzərində hüquqlarının təsbit olunmasından sonra ilk çağırışla bizim incid döyüşçülərimizin sıralarına daxil olmağa, həmin silkə həval edilmiş vəzifələr canla, başla və qeyrətlə yerinə yetirməyə hazır olacaqlar. 46-cı il dekabrın. Görsünüz, həmin reskriptdə məqsəd özün göstərdi. Yəni, mən bunları sənə verdim, sən də çarizmin siyasətinə, mənim məqsədlərimə uyğun davranacaqsan. Boş yerə vermir. Daydın oldu mu? Buradan o nəticəni artıq bir çıxarmış oluruq. Gəlirik 47-ci il əsasnaməsinə. Hə, həmin o 46-cı ildə verilən reskriptin konkretləşdirilməsidir bu 47-ci il əsasnaməsi. Burada da, orada necə ki, bəylərlə bağlı məsələlər oturuşdu, burada da kəndlilərin nə etməsi, kəndli əsasnaməsidir. Kəndlilərin əsasən nə etməsi, necə davranması müəyyən oldu. Yəni, konkretləşdirdi 46-cı il reskriptini bu əsasnamə. Nə idi? Baxın, elə yazmışıq burada, 46-cı ilin konkretləşdirilməsi. Ay, qələm. Bu dəfə 2 oldu ya bu videoda. Sən düz eləmədin axı. Hə, konkretləşdirmə getdim. Deməli, burada əsas 3 maddə önəmli idi. Torpaq məsələlərinə toxundu, vergi məsələlərinə, bir də mükəlləfiyyət məsələlərinə toxundu. İndi bu 3 maddəni açıqlayacaq biz. Yəni 47-ci il əsasnaməsində bu üçlük torpaq, vergi, mükəlləfiyyət nəzərdə tutulurdu. Deməli, 15 yaşına çatmış hər bir kəndliyə 5 desyatin torpaq verilirdi. 5 desyatin də bizim hektarla hesablasaq 1,9 hektarda belə deyil. Təxminilə 1 hektarda da 5 desyatin torpaq verilirdi hər kəndliyə 15 yaşına çatmış. Onlar bu torpaqlarda taxılçılıqla, maldarlıqla, bostançılıqla məşğul ola bilərdilər. 5 desyatin onlara pay torpağı verilirdi, pay verilirdi. Keçirik vergi məsələsinə. Kəndlilər bu torpaqdan istifadə etdikləri müddətcə vergi ödəyəcəkdilər. Deməli, bu da nə idi? Əsas malcəhət vergisi idi ki, onda biri, yəni məhsulun onda birini vergi olaraq verirdin. Amma bu malcəhət müəyyən formalarda dəyişirdi. Misal üçün, taxıl məhsullarına görə sən onda biri vergi ödəyirdinsə, əkdiyin çəlti, meyvə tərəvəz olardısa, artıq 3-də birini ödəyəcəkdin. İndi biri biraz imkanlanıb, girib meyvə işinə girişib də, meyvəldən alıb gətirir, satır, nə bilim, və yaxud həyətində əkib becərir, meyvəliyə satır, hə, o 3-də birini ödəyəcəkdi. Hə, əgər sənin becərdiyin torpaqda sahib toxumu sahibkar verirdi, əmək alətin sahibkar verirdi, hər şey sahibkarın deməli, məhsulları, texnikası, yəni
aletləri vasitəsilə edirdinsə, bu zaman vergini çox ödəyəcəkdin. Yəni, məhsulun 5-də birən vergi verirdin. Aydın oldu mu bu hissə? Bundan başqa, sən heyvanlarını mülkədarın torpağında otarırdınsa, çöpbaşı vergisini verəcəkdin və bəhrə də bilirik, elə bəhrə, sudan istifadəyə görə bəhrə vergisi ödənəcəkdir. Gəlirik mükəlləfiyyətə, hər bir kəndli ailəsi bir nəfəri ildə 18 gün bir ara göndərirdi. Deməli, hər ailədən bir nəfər ildə 18 gün gedib işləyirdi. Bir arada, yəni, mükəlləfiyyət iddə əvəzi önlənilmədən görüləcək, gedib işləyirdi bəyin təsərrüfatında. Və hər kəndlidə ildə 2 gün, bunlar hamısı ildir, da, yəni ildə 18 gün, ildə 2 gün, belə yazıq, ildə. İldə 2 gün əvrəz, əvrəz də İməcli idi, da ictimai işlər idi bu, yəni burada qeyd etməmişik. Yəni təsərrüfat ola bilərdi, suvarma kanallarında ola bilərdi. Ümumi, yəni kütləvi formada. Məsəl üçün, indi müasir dövrdə iməcli yolla gedirlər ağac əkməyə, nə bilim, hər hansı bir tullantıların təmizlənməsinə ümumi görülmüş işdir. Yəni, bu da, deməli, iki gün ərzində bütün kənd əhalisi bundan istifadə edirdi. Daha doğrusu, bunu edirdi. Sonra... Yenə də bu qərarda da polis və məhdud məhkəmə hüququ saxlanıldı. Yəni, 40, dedi yaxı 46-nın konkretləşdirilməsidir. Orada olan bəyin hüququ yenə burada da var idi. Məhdud məhkəmə hüququ sadəcə məhdud idi. Kəndlilərə də təhkimlilik olmadı burada. Baxın, biz deyirik, misal üçün, təhkimçilik yox idi. Nə mənada yox idi? Artıq kəndlilər buradan köçüb başqa bir yerə gedə bilərlər. Gedib başqa sahibkarın yanında da, bu sahibkarla dolanmırsan, gedib başqa sahibkarla yaşa, amma bu şərtləri yenə də yerinə yetirəcəkdin. Sonra, bir də burada yazmışıq, bu 47-ci il əsasnaməsi Ali Müsəlman Selki ilə Çar Rus, Rus çarizmi arasında bir ittifaqın da möhkəmlənməsinə, yaranmasına səbəb olmuş oldu. Gördünüz, indi bəyləri özünə tərəf çəkib və sistemi tənzimlədi. Çünki 47-30-cu illər üsyanları həqiqətən də böyük səbəb oldu. Və yenə də deyirəm, nəyindən, necəlindən asılı olmayaraq, bütün siyasət nəyə xidmət edirdi? Rusiyanın müstəmləkə siyasətində. Müəyyən addımlarda, müəyyən mərhələlərdə də bunlar inkişafa da səbəb olmuşdu. Keçən dərsimizdə dedik, ticarətdə, iqtisadiyyatda olan yeniliklər inkişafa səbəb oldu. Burada da yenə müəyyən mənada özbaşınaqların qarşı alınmış oldu. Bu mövzu ilə bağlı da dərsimiz bu qədər. Uğurlar hər birinizə.